Her neyi özün üçün müəyyən elədinsə onu heç üçün, heç cür tərk eləmə. Hər gün divlə müstəvdi sədəqə ayırasan, hər gün. Deyirən ki, mən axırda ayda verirəm. Yox, hər gün az olsa da gücün nəyə çatır? Hər gün səhər sədəqə ayır, amma hər gün, bir gündə tərk eləmə. Allah bizi yaradıb, bizim taqətimizi, gücümüzü nəzərə alıb vaciblərdə. Gündə 5 namaz minimum ibadətdir. İldə bir oruc minimum ibadətdir. Ömürdə bir dəfə həccə getmək minimumdur. Kim desə ki, bunlar mənə ağır gəlir, onda geçsin həkimə. Mənəvi nəsə problemi var. Bu ağır ola bilməz. Çünki ən minimum budur. Allah yaradıb, deyirsən, gündə 5 namazı rahat qıla bilərsən, mən bilirəm. Kimsə desə ki, yox, çətindir. Çətindir deməli, nəsə səndə bir problem var. Nəsə bir xəstəlik var, narahatlıq var. Allah ki, minimum bizə ibadət müəyyən eləyib, bu o demək deyil ki, ibadət bundan kifayətlənir. Allah ən minimumunu, hamının gücü çatan minimumu bizə müəyyən eləyib. Amma maksimum nə qədər əməllər var ki, insan istəsə, onları yerinə yetirə bilər. Bunlar hamısı müqəddimədir. Gəlirəm məqsədin üstünə. Bugün bizim məclislərimiz tamamlanır. Allaha çox-çox şükür edirəm ki, nəsib elədi bu ildə Əyyam-ı Fatimiyyədə bir yerə toplaşdıq. Bu neçə ildən sonra ilk Əyyam-ı Fatimiyyədir ki, bu qədər adam iştirak edir. Çünki pandemiya dövrü idi. Ya heç məclis olmurdu, ya da ki, az sayda adamla olurdu. Bu özü bir nemətdir ki, bir gün bunun üçün darıxırdıq. Biz indi yenə də o nemətin içinə düşmüşük. Bugün də mövzunu yekunlaşdırırıq. Hərçənd ki, çox diləsiz sözlər qaldı. İnşallah gələcəkdə qismət olsa bu barədə danışarıq. Dinə biz iki cür əməl eləyə bilərik. Buradan oyana diqqət xüsus istəyirəm sizdən. İki cür əməl eləyə bilərik. Bir, qorxu səbəbindən. Bir, şövqlə dindarlıq eləyə bilərik. İki cür dindarlıq var. Bir, qorxu səbəbindən dindar olmaq. Bir, şövq səbəbindən, zövq səbəbindən, həvəslə dindarlıq eləmək. Qorxu nədir? Cəhənnəmdən qorxasan, hesab kitabdan qorxasan, əzabdan qorxasan, dindar olasan. Bir də ki, şövqlə, yəni Allahın verəcəyi mükafatlara, savaba həvəslənib ibadət eləyəsən. Dünən dediyə Həzrət Əli buyurub ki, din asandı. Allah sizdən çox şey istəmir, asan şey istəyir. Və dalıca da deyir ki, savabı da çoxdur. Və ondan sonra deyir ki, əgər Allahın əzabı olmasaydı da, bu qədər mükafat varkən ağıllı adam bu əməlləri əldən verməzdi. Nə demək istəyir? Deməli, Həzrət Əl-Əleyhisselam dinin asanlığından danışarkən, qorxu mövzusunu yox, şövq mövzusunu önə çəkir. Mənası bu. Yəni, dinin asanlığından danışarkən nəyi qabardır mükafatı? Cəzanı yox. Mükafatı qabardır. İstəsən motivasiya əldə eləyəsən dinə əməl eləmək üçün, mükafatlara bax. Şövq mövzusuna diqqət elə. Hədisdə var, əl-hubbu əfzəl min əl-xov. Məhəbbət qorxudan daha üstündür. Sevgi qorxudan üstündür. Dində qorxu anlayışı var, mən çıxartmıram dindən. Dində xov, qorxu anlayışı var. Allahdan çəkinmək var, günahın cəzasından qorxmaq var. Bunu heç kəs dindən çıxarda bilməz. Bu var. Amma bizim ən üstün əməllərimiz qorxudan yox, şövqlə etdiyimiz əməllərdir. Qorxudan elədiyimiz əməllər bizim ən üstün əməllərimiz deyil. Qədir gecəsi, məsələn, adamlar gəlir məscidə. Qədir gecəsi Leylətül Qədir xeyrun min əlfi şəhər, min aydan daha xeyirli gecədir. Amma mən deyirəm ki, Qədir gecəsi bir adam yatsa səhərə qədər, əhya saxlamasa cəza verməyəcəklər, düzdür. Harada səhədisi oxumusunuz ki, kim bu gecə yatsa cəhənnəmə gedəcək, yox. Fəziləti nədədir? Şövqlə cəmat gəlir. Şövqlə. Qorxudan gəlmir. Qorxudan gəlmir deyə fəzilətlidir. Bu məclislər var, bax, xanım Zəhra məclisi ən gözəl nümunəsidir. İldə neçə dəfə məsciddə sıxlıq olur, bir də xanım Fatimə Zəhranın məclisidir. Ki, bu qədər, bax, baxıram, sıx-sıx əyləşmişsiniz burada. Burada oturanların heç birinə deməyiblər ki, kim bura gəlməsə cəhənnəmə gedəcək.
Kim bu məclisə gəlməsə əzaba düşəcək. Deməyiblər bunu. Deyiblər ki, xanım Zəhranın əzan məclisidir. Kim istəyir gəlsin. Məclisin fəziləti nədədir? Cəmaat bura qorxudan gəlməyib. Buna görə fəzilətdir. Şövq məclisidir, bax bu məclis. Bu məclis şövqlə gəldiyimiz məclisdir. Ona görə bunun qədrini bilin. Şövqlə gəlmişik bura. Görsənir, üzlərdən görsənir. İnsanlarda qəribə bir şövq olur Əhl-Beyt məclislərində. Kərbəla ziyarəti belə. Bir yerdə hədisdə yoxdur ki, kim Kərbəlaya getməsə cəhənnəmə gedəcək. Cəmaat şövqlə gedir Kərbəlaya. Ayağından piyada gedir. Ona görə görsən başqa bir eşq mənzərəsi yaranır orada. Ləzzətli bir anlar yaşayır insan orada. Deyiblər getsən Kərbəlaya fəziləti çoxdur, amma getməsən əzabı var demirlər. Amma cəmaat şövqlə gedir. Allahın dini asan dindir, olduqca asan dindir. Bir cəhətdən dünən dedi ki, əməllər ümumiyyətlə asandır. Uzaqdan baxanda çətin görünür. İçinə girəndə görürsən ki, heç nə yoxdur burada. Bir müddət eləyəndən sonra görürsən ki, eləməmək çətindir. Namaz qılmaq yox, qılmamaq çətindir. Oruç tutmaq yox, oruç tutmamaq çətindir. Burada oturanların hər birinə milyon versələr, hətta bəzilərinə desələr ki, məsələn, heç böyük bir əzab da yoxdur, yenə də bəzən bəzi adamlar tərk eləməz. Çünki deyər mən necə olsun, məsələn, Ramazan ayında mən oruç tutmayayım. Necə bu adam deyir ki, çətin deyə belə yaşamaq. Mən birinci söhbətdə dedim, Allah çətinliyə mükafat verəsi olsaydı, gələ kafirlərə mükafat verərdi ki, çətin yaşadınız siz. Allah mükafatı çətinliyə vermir. Mən bunu iki gündür təkrar edirəm. Mükafatın böyüklüyünə baxırıq. Deyirik ki, bu boyda mükafat verirsə Allah. Deməli, iş çətindir. Demirik ki, yox, iş asandır. Allah rəhəmlidir ki, asan işə bu qədər mükafat verir. Bu baxış bucağı ilə baxmalıyıq məsələyə. Allah çox mehribandır ki, asan işə böyük mükafat verir. Bir odur ki, işlər zatən asandır dini hökmlər. İkinci məsələ budur ki, bu asan işləri eləmək üçün səbəb olmalıdır da, düzdür, motivasiya dillərdə, müasir dildə. Nə üçün mən bu işi görürüm? İki cür motivasiya ola bilər bir işi görmək üçün, din əməl eləmək üçün. Bir qorxu, bu biraz acıdır, bir də şövq, bu da şirindir. Ailədə kobud rəftar eləyənə qəbr əzabı var, düzdür, hətta şəhid olsa belə. Ailədə kobud rəftar eləyənə qəbr əzabı var. Biri bu qorxudan, qəbr əzabının qorxusundan başlayır ailə üzvlərinə mehriban davranmağa. Bunun qiyməti nə qədərdir? Bir də var ki, deyir ki, xanım həyat yoldaşına bir stəkan su versə, filan qədər savab var. Həyat yoldaşı ilə insan xəlvətdə otursa, ikisi söhbət eləsə, xəlvət o mənada ki, yəni tənhalıqda dərdləşsə, elə bil ki, Məscidul Həramda etikaf saxlayıb. Yəni, bu qədər savabı var. Yaxud da deyir, övladının üzündən öpsən, hər öpməyvə bir dərəcə verirlər cənnətdə. Bu, şövqlə bu əməlləri eləmək yaxşıdır, yoxsa qorxudan? Əlbəttə ki, şövqlə. Adam da qorxudan övladını öpər. O, nə şirinliyə olar o həyatın? Nə ləzzət olar?